Qənimət bəy, təkcə istinad elədiyiniz bax bu rəqəmlər Azərbaycan hakimiyyətinin nə qədər bacarıqsız olduğunu çox açıq şəkildə ortaya qoyur. Bəli, bax budur gerçəklik. 2023-cü ilin ilk 9 ayının nəticəsi. Azərbaycanda ümumi daxili məhsul cəmi 0,5%, Gürcüstanda 7%, Ermənistanda 9% artıb. Əlavə edeyim ki, Qazaxıstan və Özbəkistanda da təqribən 5% artıb. İndi başqa bizimlə müqayisə olunmayan ölkələrdən danışmayaq. Görürsünüzmü Azərbaycan hakimiyyətinin iqtisadi siyasəti nə qədər uğursuzdur? Dünyadakı proseslər hamıya eyni dərəcədə şamil olunur. Dünya ilə izah eləmək mümkün deyil. Ümumiyyətlə, Azərbaycan hakimiyyətinin çox qəribə bir mövqeyi var. Şəxsən İlham Əliyevin. Deməli, harada uğur varsa, o kimin adına yazılmalıdır? İlham Əliyevin. Yadınıza düşür bu analogsuz inkişaf söhbəti nə zaman yaranmışdı? Azərbaycan neft istehsalının pik dövrünü yaşayırdı. Qiymətlər də şans gətirmişdi. Bareli 100 dolların üzərindən gedirdi. Azərbaycana çox böyük pullar gəlirdi. Ümumi daxili məhsulda nə bilim bir il 15%, 20%, 30%-a qədər qalxmışdı illik artımı. İlham Əliyev də deyirdi ki, biz dünyanın birincisi artıma görə biz analogsuz inkişaf edirik. İzah eləyə bilmirdik ki, bu sizin xidmətiniz deyil. Əgər o zaman doğrudan da Azərbaycanın ümumi daxili məhsulunu 15, 20, 30% ildə qaldıran siz idisə, indi nəyə görə etmirsiniz bunu? İndi də bunun məsuliyyətini daşıyın. O zaman həmin o ümumi daxili məhsulun 20-30% bir ildə qalxmasına görə o tərifləri necə ünvanınıza qəbul edirdinizsə, indi də 0,5% cəmisi artıma görə tənqidlərin izahatını verir. Deməli, əslində Azərbaycanda amma nə baş verir? Əslində nə o vaxt ki 20-30% illik artım İlham Əliyevin xidməti deyildi. Açıq deyək ki, heç indiki bu eniş 0,5% də birbaşa hökumətin fəaliyyətinə bağlı deyil. Çünki Azərbaycanda iqtisadiyyat yoxdur. Azərbaycan hakimiyyəti İlham Əliyev başda olmaqla elə vəziyyət yaradıb ki, Azərbaycanda real, bütün dünyada başa düşülən şəkildə iqtisadiyyat yoxdur. Azərbaycan iqtisadiyyatı ibarətdir 90%-dən artıq neft, qaz satıb, oradan böyük pullar əldə eləyib, insanların minimal yaşayışını o minimum əmək haqqı ilə, pensiyalarla, müavinətlərlə, dövlət büdcəsindən maliyyələşənlərin əmək haqqı verməklə minimal yaşayışını təmin eləmək, bu sizin, susun, yerdə qalanı artıq hökumətin özünündür. Nə istəyərlər, necə istəyərlər, hansı korrupsiya layihələri ilə mənimsəyərlər, hansı yollarla Londondakı offshore şirkətlərə daşıyarlar, bu onların şəxsi işidir. Bax, budur Azərbaycan iqtisadiyyatı. Elə indi üzümüzə gələn təsəvvür eləyin 2024-cü ildə birbaşa neftdən birbaşa gələn gəlirlər 17 milyard manat. Büdcənin gəlirlərinin 17 milyard manatı neftdən gələn gəlirlərdir. Birbaşa. Mən onu demirəm ki, yerdə qalan güya sahələrdən gələn gəlirlər nədir ki? Həmin o ticarətdən də, tikintidən də, nəqliyyatdan da gələn gəlir dolayısıyla keçmiş ildəki neft gəlirinin nəticələridir. Azərbaycan iqtisadiyyatı məhv edilib. Əgər Azərbaycanın neftdən kənar iqtisadiyyatı bizdən 3 dəfədən də çox balaca olan Gürcüstan və Ermənistan iqtisadiyyatından bir neçə dəfə balacadırsa, təsəvvür eləyin, Azərbaycanda hansı iqtisadiyyatdan danışıla bilər? Bax, bunu xüsusi olaraq vurğulamaq istəyirəm. Amma eyni zamanda o mövzuya qayıtmaq istəyirəm. Azərbaycan hakimiyyəti Azərbaycan xalqının, iqtisadiyyatının, əsgərinin bu ölkədə kimin uğuru varsa ona şərik olmağı bacardığı kimi problemlərinə də şərik olmalıdır. Yoxsa bu nə deməkdir ki? Deməli, əsgər kasıbın ailəsində böyümüş 3 aylıq əsgərin canı bahasına hərbi zəfər qazanılır. İlham Əliyev deyir ki, onun əsas memarı o imiş. O gəncləri o yetişdirilmiş. Onun yetişdirdiyi gənclər qələbə qazanılmış. Amma həmin o gənc 18 yaşına qədər uşaq pulu almadan olduqca böyük məhrumiyyətlər içində böyüyəndə yadına düşmürdü ki, onun orada gələcək əsgəri böyüyür. Necə böyüyür? Hansı qayğılarla böyüyür? Nəyə görə o bir dəfədə təzə paltar geyə bilmir? Nəyə görə o qarın doyusu yemək yeyə bilmir? Onu heç düşünməmişdi. İndi də baxın, hər həftə Qarabağ qazilərinin intiharı baş verir. Nəyə görə bir dəfə onlarla maraqlanmırlar ki, axı sən qalib ordunun qazisisən, biz axı hamımız sənə borcluyuq.
Sənin üçün hansı problem var ki, biz onu həll edək ki, niyə görə bir dəfə bunu demirlər? Yəni, hökumət yalnız ondan ötürü müdür ki, xalqın, millətin bütün uğurlarına müəllifliyi özlərinə götürsün, bütün məhrumiyyətlərin hamısını da yükləsin xalqın öhdəsinə? İndi iqtisadiyyatda da biz həmin siyasəti görürük. İndi görün bir izahat verən var mı? Görün bir məsuliyyət daşıyan var mı? Nə olub? Heç nə. Neft istehsalı azalır və qiymətlər də çox da yuxarı olmuyor. Əslində çox aşağı da olmuyor. Aşağı olsaydı, heç o 0,5% yox, əslində bizim ümumi daxili məhsulumuz çox-çox aşağı gedəcəkdi. Oturduğumuz yerdə heç bir müharibəsiz, filansız, sadəcə neftin qiyməti düşsəydi, deməli bizim ümumi daxili məhsulumuz hələ bir neçə faizdə minusa gedəcəkdi, geriyə gedəcəkdi. Çünki neft istehsalı onsuz da azalır və azalacaq, gələn ildə azalacaq. İndi heç olmasa ölkənin iqtisadiyyatının önünü açmaq haqqında düşünmək lazımdır. Ölkədə real iqtisadiyyat olmalıdır. Nə deməkdir real iqtisadiyyatın olmağı? Real iqtisadiyyatın olmağı iş yerləridir, müəssisələrdir, istehsaldır, ixracdır, yeni dəyərin yaranmasıdır. Baxın, həmin o, heç bir resursu olmayan. Gürcistan, Ermənistan nəyə görə inkişaf edir? Paradoksal deyilmi? Neft qaz bizim, 200 milyard dollardan artıq neft gəlirləri bizim ölkəmizə gəlib. Amma bugün illik 7% artımla irəliyən Gürcistandır. Bir ildə ümumi daxili məhsulunu 9% artıran Ermənistandır. Bütün başqa göstəricilərdə də bizdən öndədirlər, iqtisadi göstəricilərdə. Niyə görə? Çünki onlar işləyirlər. Onlar xalqların əl-qolunu açıblar, sahibkarlıq azaddır, monopoliya deyil. Əzmirlər insanları, kim harda bacarırsa təşəbbüs azadlığı var. Öz işini qurur, gedir kredini götürür, iş yer açır, başqalarını da işə götürür, onlara da çörək verir, özü də qazanır. Amma burada necədir? Burada hər şey monopoliyadadır. Sən kimsən ki, öz başına pul qazanasan? Öz başına pul qazansan, uzaqbaşı bir neçə il dözərlər. Sonra bilirsən yolun hardan keçəcək. Hansı hüquq mühafizə orqanları səninlə reçet kimi davranacaq? Budur Azərbaycan gerçəkliyi, ona görə inkişaf yoxdur. Yoxsa ki, o ölkələrin nəyi var? Deməli, onları inkişaf elətdirən nədir? Birincisi, həmin o, iqtisadi azadlıqlardır, insanların əl-qolunun açılmağıdır. Təkcə bunu Azərbaycan xalqına, Azərbaycan hökuməti versə, başqa heç nə yox. Demirəm, o neft pullarından xalqa versinlər. O da bizim haqqımızdır, yəni söz gəlişi deyirəm. Hətta o olmasa belə, sadəcə bu millətin əl-qolu açılsa, monopoliyalar sahibkarlığı əzməsə, İnsanlar doğrudan da bacardıqları işləri sərbəst şəkildə, heç kimdən qorxmadan qura bilsələr, Azərbaycanda bilirsiniz necə bir iqtisadi inkişaf olar. Xalqımız təşəbbüskardır, daşdan da pul çıxarandır. Gedirlər, demək, boş əllə, boş ciblə, dünyanın ən ağır iqlim şəraitində Sibirdə pul qazanırlar. Ailələrinə pul göndərirlər. Amma Azərbaycanda heç kim pul qazana bilmir. Nədir bu? Çünki Azərbaycanın hakimiyyəti istismarçıdır. Heç kim bu imkanı tanımır. Bir anlıq düşünün ki, Azərbaycana bu qədər neft gəlirləri gəlmişdi. Azərbaycanda həqiqətən də xalqa xidmət edən bir hakimiyyət olardı. Qanunun aliyyəti olardı. İqtisadi təşəbbüs azadlığı olardı. Və insanlarımız ucuz kreditlər alardılar. Monopoliyadan, korrupsiyadan əzab çəkməzdilər. Öz işlərini qurardılar. Hərə bir yerdə iş yerləri açardı. Azərbaycan necə inkişaf edərdi? Bugün Azərbaycan həqiqətən də Şərqi Avropa ölkələri səviyyəsində bir ölkə olardı. Nəyə görə? Çünki bizim çox böyük təbii sərvətlərimiz var. O təbii sərvətlər hər yerdə bəla deyil. Yəni, bizim kimi ölkələrdə bəlaya çevirir. Amma baxın, görün, Norveçi hara aparıb çıxarıb həmin o təbii sərvətlər. O təbii sərvətlərdən inkişaf eləmiş ölkələr necə istifadə edirlər, görün. Ona görə də bizim üçün həmin o 100 milyardlarla neft pulları ilkin təkan olardı. O ilk maya deyirlər. İlk maya olardı bizim sahibkarlar üçün, bizim milli burjuaziya üçün. Hara gedib çıxardı Azərbaycanın inkişafı? Ona görə mən deyirəm ki, Əliyevlərin hakimiyyətdə olduğu illər Azərbaycanda itirilmiş qızıl fürsət illəridir. Bax, onun hesabınadır ki, bizim xalqın əl-qolu bağlı olduğuna, heç bir azadlığı olmadığına görə, azad rəqabət olmadığına görə, korrupsiya və monopoliya bu ölkəni əsarətdə saxladığına görə, Azərbaycanlılar indi həmin o heç bir resursu olmayan qonşu Gürcistana, hərb meydanında məğlub elədiyimiz Ermənistanın hərbi uğurlarına həsədlə baxırlar. Çünki onlar xalqların əl-qolunu açıblar. Bəli, bugün
Həmin Ermənistan bütün MDB məkanında informasiya texnologiyalarının ən yaxşı inkişaf elədiyi ölkə çevrilir. Heç bir resursları yoxdur. Heç bir maddi bazaları yoxdur. Biraz əvvəl danışdıq bu barədə. Hətta iqtisadiyyatlarının bir çox sektorları Rusiyanın himayəsi ilə ayaqda qalıb bu ötən illərdə. Amma xalqlarına sahibkarlıq imkanı yaradıblar. İş yeri açmaq azadlığı veriblər. Özləri iş yeri açmaq üçün sərbəstlik yaradıblar. Və görün necə inkişaf edirlər. İndi hamı inkişaf edir. Əlsən vətənlər. İndi Azərbaycan hakimiyyəti hər şey edir ki, biz nəinki Şərqi Avropa, Cənubi Qafqaz müstəvisindən də sürüşüb düşək Orta Asiya müstəvisinə. Bəli, bizi ayrırlar. Təbii coğrafiyamızdan Ermənistan və Gürcüstanın getdiyi, getməkdə olduğu, çatmaqda olduğu Avropa məkanından bizi ayrırlar. Amma biz heç Orta Asiya standartlarına da artıq cavab vermirik. Biraz əvvəl vurguladım. Özbəkistanda 5%-in üzərindədir ümumi daxili məhsulun artımı. Onlar neft-qaz satmaqla əldə eləmirlər bunu. Özbəkistan bu saat regionun böyük maşın qayırma mərkəzinə çevrilib. Onlarla brendin Özbəkistanda istehsalı həyata keçirilir. Qazaxıstan çox innovativ layihələrlə çıxır ortalığa. Neft, qaz gəlirlərini ciddi şəkildə neftdən kənar sektora yönəldirlər. Baxmayaraq ki, orada da avtoritarizmdir, ikisində də avtoritarizmdir. Amma heç olmasa onlar nəsə eləyirlər. Azərbaycandakı avtoritarizm tüfeyli avtoritarizmdir. Təkcə korrupsiyoner deyil, həm də tüfeyli avtoritarizmdir. Heç nə eləmirlər. Millətin də əl qolunu bağlayıblar, təşəbbüs azadlığını boğublar və ona görə də Azərbaycan xalqı indi hamıya iqtisadi inkişafına da həsədlə baxır. Təkcə siyasi azadlıqlarına yox. Ona görə də əzizən vətənlər, bəli, bu vəziyyət bizim hamımızı düşündürməlidir. Necə olur ki, vaxtı ilə həmin bu məddahlar ordusunun analogsuz inkişafda təbliğ elədikləri, ay hər şeyi, nəyi, nə zaman, necə etməyi bilən adamın güya rəhbərliyi elədiyi ölkə necə olur ki, iqtisadi baxımdan bütün sıraların arxasında, ən sonunda sürünür. Siyasi azadlıqlar dünyada ən primitiv ölkələrlə bir sırada və Azərbaycan xalqının günü-gündən yaşamı pisləşir. Dünyadan təcrid olunur. Bəs harada qaldı o uğurlu xarici siyasət? İndi biz deməli möhtac qalmışıq 6-7 avtoritar ölkənin bizimlə salamlaşmasına. Budur mu həmin o analogsuz iqtisadi siyasət? Budur mu həmin o balanslı, uğurlu xarici siyasət? Azərbaycan cəmiyyəti özünün qarşılaşdığı problemlərlə üzləşməyi bacarmalıdır. Biz örtbastır eləməli deyilik. Bu baş verənləri görməməzliyə vurmalı deyilik. Azərbaycan hər il bütün müstəvilərdə geriyə gedir. Vaxt vardı ki, daha doğrusu bir neçə ay cəmi bundan qabaq, mən bir yazı yazmışdım. Qarabağdakı antiterror əməliyyatından sonra xəbərdar edici bir yazı yazmışdım ki, düzdür, tarixdən heç kim öyrənmir təəssüf ki, amma bir daha cəhd eləmişdim ki, tarixi nümunə ilə göstərim ki, tarix sübut edir ki, heç də döyüş meydanının qalibləri hər zaman gerçəkdən də qalib, məğlubları hər zaman gerçəkdən də məğlub olmur. Və çox uzağa getmək lazım deyil. Bizim azərbaycanlıların hamımızın bildiyimiz nümunədən bəhs edək. Bəli, Sovetlər İttifaqı vaxtı ilə Almaniyanı və faşist Almaniyasını məğlub eləyib, Yaponiyanı məğlub eləyib və həmin ölkələr elə məğlub olublar ki, o kapitulyasiya sözü də əslində dilə o zamandan düşüb. Doğrudan da qeyd şərtsiz təslim olublar. Hətta konstitusiyalarına salıblar ki, onlar daha ordu yarada bilməzlər. Yəni, gerçəkdən də təslim olublar. Darmadağın olublar. Amma sonra onlar uğurlu idarə etmə yolu sapıblar. Sovetlər İttifaqı isə uğursuz bir yolla gediblər. İndi gəlin, bizə baxın. Bax, biz Azərbaycanlılar da həmin siyasətin varisləriyik. Həmin Orta Asiyadakı, deməli, xalqlar da həmin o qalib dövlətin əhalisidir. Və daha çox da Ruslar. Yaxşı, Rusiya Federasiyası başda olmaqla gəlin bizim günümüzə baxın və məğlub Almaniyanın və məğlub Yaponiyanın gününə baxın. Görün, onlar hara getdilər, biz harada qaldıq. Almaniyanın torpaqlarının 20%-i paramparça edildi, ən müxtəlif ölkələrə verildi. Ən müxtəlif, Rusiya özü götürdü, SSR-i, Polşaya verdi, başqa ölkələrə verildi. İndi də heç üstünü, adını çəkmir. 20% torpaqlarını itirdi, amma görün, Almaniya indi. Avropanın mərkəzidirmi? Nümunəvi bir dövlətdirmi? Ruslar, həmin o qalib Ruslar həsədlə baxırlarmı Almanların həyat səviyyəsinə? Yaponiyanın başına da eyni iş gəldi. Kuril adalarını hələ də Rusiya əlində saxlayıb.
Yaponiyaya məxsus adaları. İndi Yaponiyanın inkişafına baxın, Rusiyanın inkişafına baxın. Bunu nəyə görə xatırladıram, əziz həmvətənlər? Bizim hər meydanında igidlərimizin canı, qanı, bahasına əldə elədiyimiz hərbi zəfər yanlış siyasətlə məhv edilə bilər. O hərbi zəfər bizi gerçək xoşbəxtliyə aparmaya da bilər. Necə? Uğursuz siyasətlə, səhv siyasətlə, monopolist siyasətlə, korrupsioner siyasətlə və dünyadakı avtoritarizmin yedəyi ilə getmək siyasəti ilə xalqımız inkişafdan qala bilər. Və ona görə də biz əgər qalib xalq olaraq qürurlanıb xoşbəxt yaşamaq haqqında düşünürüksə, mütləq daha məsuliyyətlə hökumətimizdən daha böyük məsuliyyət tələb eləməliyik ki, bizə bu hüquqsuzluq yaraşmır. Bəli, biz qalib xalqıq, ona görə də bizə iqtisadi məhrumiyyət yaraşmır. Bizə uşaqlarımızı məhrumiyyət içində böyütmək yaraşmır. Biz uşaq pulsuz böyütməli deyilik övladlarımızı. Bizim qazilərimiz, o qəhrəmanlarımız intihara sövk edilməməlidir. Biz haqqımızı tələb eləməliyik. Biz hökumətdən bunun izahatını tələb eləməliyik. Nəyə görə? Həmin o Azərbaycan ordusunun zərbələri altında məğlub edilmiş bir neçə ay bundan qabaq Ermənistan bir ildə 9% böyüyə bilir, amma Azərbaycan bu qədər resurslarla 0,5%. Biz Azərbaycan hakimiyyətindən bunun məsuliyyətini tələb etməliyik. Biz məsuliyyət tələb etmədikcə heç kim öz məsuliyyətini anlamayacaq və bu antixalq siyasət də davam edəcək təəssüf ki.